Burada futbol meydanı kənar əşya daş zad atılması barədə burada yazılmıyor ki, kimsə texniki məğlubiyyət verilsin. Və bu sual hardan? Bu savadsızlıqdır. Ya da bu adam xəstədir, getməli məşdağıya. Getməlidir müalicə olunmağa. Burada 52-ci maddə var. Futbol meydan cəzbə qaçıq zolağında kənar əşyaların atılmasına görə klub meydan sahibi 2000 manat cərimələnir. Bu hadisə qonaq komandan ayrılmış tribuna baş verərsə, o zaman qonaq komanda eyni. Qabaq qonaq komanda yoxdur. İndi o ayrılıblar ki, qonaq komanda nə günahı var? Yaxud yerli komanda, qonaq komanda atacaq. 2000 cərimədir. Bundan başqa heç nə yoxdur. Bunu nə tələb edirlər? Özləri razılaşdığı ki, indi başqa şey tələb edirlər. Nəyə əsaslanıb tələb edirlər? Mən bilmirəm. Həkim oxumayıblar da. Onlar bu oxusunlar da bir arada bir. Bunu nə üçün verirlər? Polkaya qoymağa. Bunu oxusunlar, özləri yazdığı şeyi icra edirik də biz. Biz mənim nə edirik? Biz özümüzdən qanun çıxardıq. Onlar nə deyir? Biz onu edirik. Onlar deyir ki, daş atlanda 2000 cərimə yaz. Biz 2000 cərimə yazırıq, STK da verir. Yazsın ki, daş atlanda Azala parajeni veriləcək. Yaxud Qəbərliyə parajeni qoy versin, parajeni biz nə istəyirik? Biz hakimlər komitəsi olaraq, affı olaraq deyirik ki, siz nə deyirsiniz, biz onu icra edirik. Biz özümüzdən heç nə çıxartmırıq. Daş atıblar, yazsın ki, daş atanda hansısa yerli komanda, obri oyuncu, gətirib ona 500 min pul versin, ona da çempionatdan çıxartsın, həmin şey eləsinlər. Burada 2000 cərimədir, affı da bunu eləyir. Affı da nə istəyirlər? Xəstəri getsin, xəstəxanaya kimdirsə bunu istəyən. Maksimum səhv eləmirsə meydan çıxar məndə. Bunu oxudum, bunu mən yazmadım. Azərkeçə görə komanda PFL məlumat verilmir. Bunu klub prezidentləri razılaşdıqdan sonra PFL təsdiq edir. PFL klubların nümayəndəsidir. O da təsdiq edir. Mən də bunu icra edirəm, qardaş. Əgər bunu oxumurlarsa, yaxud savadları yoxdursa, qardaş, getsinlər girsinlər universitetə də. Mən neyim olacaq, qardaşım? Ya da gəlsinlər, biraz adam edəm. Azərkeçlərin o ixtişaşları üzündən oyun yarımçıq qalarsa başa çatmaz. O zaman texniki məsələ. O qardaş, o 53-cü maddədir qardaş. Bax həmin şey düşür Inter. Komanda öz başını meydanı tərk edərsə və oyunu davam etdirməkdən boyun qaçırarsa, həmin komanda 0-3 hesabı ilə məğlubiyyət verilir və 10.000 manat cərimə edilir. Əgər bu hərəkət təkrarlanarsa komanda yarışlardan çıxardı. Əgər meydançını öz başına tərk etdiyi üçün sonradan meydana qayıdarsa, yenə də 5000 cərimə olur. İndi bunu sabah ikinci gün burada həmin şey təhlükəsizliklə bağlı, əgər oyun başa çatmazsa, əgər AFFO nümayəndələri və s. və laxır görərlərsə təhlükəsizlik təmin edilməyib, azarkeş kütləsi gəlib, oyunu yarımçıq yanarsa, oyuncuları çıxardarlarsa, oyun başa çatmazsa, o zaman düşür. Amma daş atılıb 90 dəqiqə final fiti verilib, hansı məğlubiyyətdən söhbət ki, onda Portuqaliya ilə bizim oyunu şey eləməlidirlər, burada Carlos Alberto Torres'in vaxtında daşlar atdılar. Məğlubiyyət verir, deyil mi? Elə hallar çox olur, kənar əşyalar çox atılır meydana. Amma əgər oyun başa çatırsa... Belə şeyləri qaldırmaq, bu sadə olaraq şovmenliyi yaratmaqdır. Həmin klub komandası, hansısa bir komandadan öncə başlayır şovmenliyi yaratmağa. Şovmenliyi yaratmaq lazım deyil. Mən bir də deyirəm, futbolda kim şov göstərmək istəyirsə, getsin çırka. Çırkda bizdə aktorlar çatmır. Başa üstü, incəsənə duymayacaq aktor vermir klub. Getsinlər ona şovmenliyi yaratmaq, xalq dolara el çalsın. Şov biznesdə pul futbolda çoxdur. Şovmenliyi yaratmaq lazımdır. İdman mübarizəsində idman aparmaq lazımdır. Qanunlara rəyət etmək lazımdır. Başqa bir şey biz istəmirik. Biz də başqa şey getmirik. Budur. Bunu siz yazmışsınız, biz icra edirik, qardaş. Nə istəyirsən, o da yazmışsan, o da biz edirik. Bu nə şovmenliyi yaratmaqdır? Mən şey istəyirəm, nə bilim, məğlubiyyət istəyirəm. Obis, nə bilim, deyir ki, polədən bu çıxdı, bunlar penaltiyə etiraz edirəm. Qardaş, deyirsən, penaltiyə etiraz yoxdur. Sən bunu təsdiq eləmirsən, nə qardaşım? Yaz ki, Inter komandasının qarşısında penalti vermək olmaz. Təsdiq elə. Biz də verməyəndə, bu obri klub narazı olur, deyəcəm qarşıq. Ümumiyyətlə, razısınız ki, son illər, bax, son bir mövsümü götürək, son 2 ili götürək, narazılıqlar çoxdur Azərbaycan futbolu. Narazılıqları yaradanlar, savadsız futbolu bilməyən insanlardır. Onlar narazılıq yaradırlar şovmenlik xətrinə. O adamlar şovmendirlər, başa düşsən qardaş, onlar dayana bilmirlər. Onların hərəkəti şovmendir. Əgər onlar imkan olsa, səsləri yoxdur, zadı yoxdur, müqəndirin qələmə, məcburlar şovmenlik yaratsınlar, qardaşım. Bu şəhərdə verilişi ikinci tane atsınlar. Bəs salam, burada budur. Burada mənim ilmim var, burada ağıllı bir adam, baxır ki, qardaş, daş atın var, yox gözəl. Dövmə elə dedə, sağ ol, sağ ol, qudbay, qudbay. Bu oyunda daha bir epizod var idi. Marş Kirovun qırmızı vərəqə aldığı bir məqam idi. Kifayət qədər müzakirə olundu bu epizod. Marş Kirov özü də qeyd elədi öz açıqlamasında mətbuata ki, bu epizodda qırmızı vərəqə almalı deyildi və nəsib xarş edirik həmin epizodun Marş Kirov epizodunu ekranlara gətirin. Burada başla zərbə var idi, amma nə dərəcədə bu zərbə güclü idi, onu araşdırmaq lazım idi. Digər tərəfdən Marş Kirov açıqlamasında deyib ki, Zohair onu söymüşdü. Zohair isə əksinə deyib ki, mən söyüşsəyən ümumiyyətlə deyiləm. Təbii ki, bu iki nəfərin arasında yaşanan söz söhbəti bilmək mümkün deyil, amma biz konkret epizoda qiymət verməliyik. Epizod nə deyir? Bunu Anar Xanlarov. Siz öz bildiyiniz kim deyil, sonra Elçin Məmmədov. Əvvəldən görsəydik, biz orada görərdik ki, Marş Kirov cinahdan hücuma qoşulur, topu cərimə doğru havalandırır. Və ondan sonra səhv eləmirsə top qayıdır, alt xəttdən çıxır.
Yəni Azərbaycan futbolçusu Zəhair Beynəlxalq Mahirin üstünə gedir, əlin qolunu ölçürsə, nə deyir onu deyə bilmərəm. Bəlkə də həqiqətən də söyüb. Yəni yoxsa yaxud da kimi göz qabağında olur. Yəni Mahir Şurovda indi yəqin onun dediyinə görə, söylədiyinə görə onu baş zərbəsindən vurub. Yəni konkret hakimin qərarına mən münasibət bildirərdim. Yəni bəli, Mahir Şurov başına rəqibi vurub. Ancaq burada birinci Zəhair hətta mən deyərdim ona Mərakeşdən səhvir. Məsələn, Mərakeşin xalq qarşısında vermək olar, çox belə özə əməkdar stadionun üstünə keçib vermək olar. Yəni arxadan yüngül başına toxunub ora. Elə bir futbolçu snayperlə vurdular, güllülə vurdu, yıxılıb yerə üzün tutub fırlanır. Yəni futbolçuna bir mənliyi olar, şəxsiyyəti olar. Bilirsiniz nədir? Publika baxır. Bu nə deməkdir? Bu nə olub? Bu nə olub? Nə baş verib indi orada? Və niyə durdun ayağa sonra oyunu davam elətdirdi? Yüngül baş zərbəsi toxunub. Sadəcə olaraq mənim fikrimcə hakim burada hər iki futbolçuya sarı vərəqə verə bilərdi. Sarı vərəqə verə bilərdi. Qırmızı vərəqəyə ehtiyac yoxdur. Çox ağır qərar oldu. Qırmızı vərəqə vermək. Əgər biz buna qırmızı deyiriksə, onda Zidanın Materazziyə vurduğu baş zərbəsində biz onda yerə başqa bir vərəqə fikirləşək. Yəni bu epizodla bağlı mənim fikrim budur. Bir məqam var. Yox, razıyam. Elə bir şey söyüb ki, biz olsaydı bəlkə Mardan da pislərdi. Bəli, ancaq peşəkar futbolçu provokasiyaya getməmək. Mən Allah hamd olsun, bir günləri bir sünqayt oxudum. Bir də Həbibcinin yazısını oxudum. Mən çalışacağım ki, Qaydalar Şurası gələn iyul ayına qədər təzdən ora müraciət edeyim. Və Qaydalar Şurası əlavə eləsin ki, hakimlər kartdan əlavə gül buketləri ilə çıxsınlar. Və belə bir hərəkətlərdə bizim jurnalistlərin dili ilə desək bəzilərinin, aparıb ona gül versinlər, bir dənə də stol açsınlar. Dayaqlarımı mənim düz vurğuluyor. Cəh də, vurmaq da, hamısı qırmızı vərəqədir. Bu qeyri-etik hərəkətlərdir, agresiv hərəkətlərdir. Bunlar da qırmızı, futbolçu topu oynamalıdır, topu vurmalıdır, top oyunda olanda başqa işlə məşğul olmamalıdır. Bu bunu eləyirsə, bu qırmızı vərəqədir. Mahir Şükür və ya bunu bilmirsə 10 milli komandanın nə işi var? Yox, bilir bu. Əgər bunu bilir, bu da əsəbdir, mən onu başa düşürəm. Amma sizin elə deməyiniz heç yeri yoxdur. Bu qırmızı vərəqədir bir mənalı şəkildə. Hakim də düzgün qərar qəbul edib və hakimin də qətiyyətli olması çox alqışlayıcı bir haldır. Büyüyünləri 20 yaşında uşaq o qırmızı vərəqəni verir. Deməli bu adam layiqlidir və bu adama da layiqli oyunlar verilir, hava da qırmızını alır. Hakim bu oyunu çox bərbad idarə edir. Bu da hakim haqqı qazandırmır. Siz oyunun bərbadlığı nədə hesab edirsiniz? Elə bu, indi siz təcrübəli hakimsiniz. Adətən təcrübəli hakimlər necə edir? Oyunun əvvəlində ipə ələ almaq üçün bəzən baxır episoda. Verə də bilər, amma keçir ki, mən burada vərəqəni versən daha böyük qalmaq olurlar. Və yaxud da meydança sahibinə adətən bəzən görür, simpatiya olur müəyyən qədər. Yəni mən birbaşa iddia eləmədim. Sadəcə olaraq hakim burada o sonrakı baş verən qalmaqalın yaranmasının qarşısını almaq üçün əvvəldən hər iki futbolçuya sarı vərəqə verə bilərdi. Mahir Dəmirlinin üzüdür. Mən də qəbul edirəm, Mahir səhv hərəkət elədi. Amma hakim birbaşa Mahirə qırmızı vərəqə göstərməyə, artisti eləyən Zəhairə ümumiyyətcə vərəqə göstərməməyə razılaşsın ki, Mahirə təxribata həmin acan futbolçu çəkdi. Özə Mahir orada topu qaldırıb qayıda darxıya. Getdi onun üstünə söyüb, söyüb, çəkib təxribata artist kimi yıxılıb yerə simulyasiya eləyib, amma heç bir vərəqə də almayıb. Yaxşı, onda buna nə ad verək? Hakim niyə görə vərəqə göstərmədi? Anam mənim, siz özünüz bayaq çıxışırdın əvvəldə dediniz ki, Bahadur onu söyüb, söyməməsini mən deyə bilmərəm. Həmin şeydə biz deyə bilmərik və hakim onu eşitməyib. Təbii də eşitsəydi, ona da kart verəcəkdir, o da sarı yox, qırmızı. Bu deməli eşidilməyibsə, heç kim bilmirsə də mənə bu qayda pozuntu etməyib. Çünki hakim odur ki... Söyməsə də belə, üstünə get daxı, mağara çağırmaq çəkdir. Mən izah edirəm, izah. O üstünə getməsi, meydançanın oyunda hərəkət etməsi zaruridir və eləyə bilər. Üstünə də gedə bilər, qırağa da gedə bilər. Onun cəhdini biz bilər. Biz kimisə nəsə istəməsini deyə bilməli. Biz cəhdə görə, bir də vurulan hərəkətə görə cəlbə. Siz mən bir daha deyəlməyəm, siz marojna istəyirsiniz, yoxsa istəmirsiniz. Mən amma sizin dörtəm ki, hem marojna alırsınız və o qayda ezid olsa, mən sizə ona görə cəhd edirəm. Mahirək onun durduğu yerdə vurmadıq, dəyərli gedir onlara. Hər necə olursa olsun, Mahir istəyarı yoxdur, ona hətta cəhd eləsin və yaxud da vursun. Mahir də burada ona vurur, qırmızı vərəqədə alır. Qaldı ki, deyirsiniz ki, oyunu bərbad idarə etməsində, Əliyar Ağayev oyunu heç də bərbad idarə etməyəcək. Əliyar Ağayev oyunu normal idarə etməyəcək. Əliyar Ağayevın səhvləri vardır, bəli, təcrübəsiz hakim olduğundan görə səhvləri var. Bu təcrübəsiz hakimdir deyə Mahir Şüşüva kartı keçməlidir, Azalın haqqını yeməlidir. Azalın haqqını niyə yeməlidir? Azal da onlar kimi futbolçu gətirir. Bu artisti eləyir, hakim onu göstərir. Kim var? Ən azı sarı vərəqədə bu simulyasiya. Hakim Allah zərbənin, zərbənin ona bəh dəyib dəyməməyən nə dəxlisi var ki? Yaxud sən onu ölçə bilərsən, bu vurur zərbəni. Zərbəyə də cəhd edir. O da niyə diyanı sonra yıxılır? Əgər qaydaları anında yıxılır. Anar mənim, siz mənə deyirsiniz ki, qanundan qıraq yox. Bu köpək oğlunun qaydalarını bir yerdə yazılmır ki, qardaşım. Baxsın, yazsın ki, burada zərbənin ölçüsü var, yaxud da ki, o burada yazır. Cəhd və vurdu. Şo, yazmayın burada, yıxıldı, öldü, durdu, bəh dəydi, yavaş dəydi. Cəhd vurdu qırmızını. Şo, mən bir sualım var. Yəni mən də elə səndən həm fikrim. Qaydalar deyir, mən demirəm yoldaşlar, qaydalar. Həqiqətən də klonluq eləyib və məncə ona doğru salır. Kart verməyə amma bir şey var.
Səncə at çəkmək istəmirəm. Elə hakimlər var ki, göz görə görə komandanı yıxır. Elə hakimlərdənsə Əliyar Ağayev kimi gənc hakimlər, hətta səhv eləsə belə qərəzsiz. O daha mən qərəzli demədim. Mən sizə bir epizod deyim, oyunun əvvəlində orada bir epizod oldu demək. Sadəcə razısan ki, Mahir onu biraz yox, Mahir yaraşma, yığma üzrə yaraşma hərəkət edir. Mən biraz Mahir tanıyıram. Yəni Mahir burada çox böyük səhv elədi. Get, mən razıyam. Mən demirəm ki, Mahir düz elədi. Səhv elədi. Sadəcə olaraq deməyim odur ki, yəni əgər hakim yaxşı buna qırmızı verirsə, ən azından o aktyorluq edən Zuhairə də bir sarı vərəqə verməlidir. Məncə təxribat çəkdi. Məsələn, Elçin məndə ki, yəni başla vurdu. Əgər bu zərbə güclü dəyərsə, anında yıxılmalıdır. Dayanır, bir saniyə pauza verir, yıxılır başqa. Anar, oyun epizod 11-ci dəqiqədə olub səhv eləmirəmsə və nəzərə al ki, Əliyar Ağayev 11-ci dəqiqədən etibarən təzyiq altında idarə edib oyunu. Yəni bu oğlan təbii ki onun səhvi oldu, bilirsiniz nədə? İkinci qol olanda Azalın ikinci qolu. Həmin epizodda razıyam, göz gördü. Amma əsas qərar oyunun bərpasına qədər düzəltdilər. Amma qərəzli demək məncə Əliyar mən deyə bilmərəm. Anar mən, mən sizə bir söz deyim də. Yəni siz əmin mən vurğuluyu təzyiq altında. Xeyr, o hakim təzyiq altında düşəndə Əliyar Ağayev biz dedim. Əliyar Ağayev Azərbaycanın dedim. O azarkeş emosiyasıdır. Bu normaldır halı. Hər bir hakim karyerasında bu hadisələr olur və bundan da daha təzyiqli oyunlarda olur və onlardan çıxacaqlar. Hakimlər o barədə psixoloji hazırlıq keçirlər və sər bəlaxə. Əliyar Ağayev əgər bilmək istəyirsinizsə, Əliyar Ağayev keçən ildən yəni Azərbaycanı UEFA-da təmsil edən hakimlərdən biridir. UEFA Progress kurslarında, hakimlik kursunda və onu getdi, bir il orada oxudular. Yəni iki dənə də yan hakim getdi oyunla bir yerdə. Yəni ki Yaşarla, Yaşar Abbasovla, Coşqun Həsənov və onlar oraya uğurla keçdilər və onlar Fransa çempionatında Əliyar Ağayevin nə qədər potensial olmasını bunu mən demirəm. Bunu Chris White deyir, bunu UEFA Usenberg deyir və s. və əlaxı. Yəni bu bizim ümid verici gənclərimizdən biridir və Əliyar Ağayevin çıxartdığı qərarlar hamısı qaydalara uyğundur. Bəli, mən sizinlə razıyam ana mən. Təcrübəsizliyi var, ola bilər. Bu normal bir haldır. Hər bir hakim bir gün Elçin Məmməd və Elçin Məmməd olub ya burada oturmayıb. Başa düşürsüz? Bir günləri Tofiq Bəhram, Tofiq Bəhram olana qədər bu gənc yolları keçiblər. Yəni Tofiq Bəhramlar yetişir. Mən yenə deyirəm. Bir günləri bu gənclərin belə qətiyyətli qərar verməsini bu alqışlayısı allardır. Bu qorxmur, çəkinmir, düzdür. Adalət nədir onu verir. Başa düşürsən? Bu bizim uğurumuzdur. Bu bizim Azərbaycan futbolunun uğurudur. Başa düşürsən? Baxdınız az qalır Elçin məmur. Siz amma deyirsiniz ki biz görə qırmızı vermirik. O necə olar? Yox, versin qırmızı. Amma heç olsa bir sarı verməli daha. Epizodla bağlı bir dənə nöqtə. Bir dənə nöqtə qoyayım epizodla bağlı. 11-ci dəqiqə Benyahin təcrübəsi və onun taktiki o belə Qəbələn ən güclü oyunçularından birini sıradan çıxartdı. Bəlkə də Mahir oynasaydı Qəbələ qalib gələrdi. Ya bu qabaqçadan hazırlanmış taktiki gedişlərdir də Mahir ona gərək getməyərdi. Profesionallıq deyir o sadəcə olaraq belədir. Aktyorluq və çirkin bir işdir. Bütün klub rəsmiləri aktyorluq eləyir. Yazdıqları biz oynanmaq aşağıda biz oynanmayacaq. O nəticə üçün qaydalar çərçivəsində. Düzdür, komandasının qələbəsi üçün qələbəsi. Kifayət qədər məncə bu mövzu haqqında danışdıq. Mənim də bir fikrim var, unutmuşdum və onu demək istəyirdim. Konkret Inter Bakı oyununda koridorda yaşananlar bu hadisələr var idi və bizim jurnalist həmkarlarımıza qarşı da bir haqsızlıq olub. Futbol Press saytində həmkarım Elçin Cəlilovun yazısını oxudum və oradan bəlli oldu ki, Interin mühafizəçiləri bizim həmkarlarımıza qarşı çox bir təzyiq göstəriblər və bu barədə klubun bilmirəm, icraçı direktor deyə yox, Müzəffər Novruzəliyevə fikir bildiriblər ki, Zəmin Tozu bunu qarşılanın və o aqressiv danışıb, deyib ki, siz heç nə etməsəydiniz, onlar sizə irad bildirməzdilər, gedin nə istəyirsiniz, yazın. Məncə bu yanaşma kökündən yanlışdır və Inter klubu ümumiyyətlə uzun illərdir ki, jurnalistlərə bir düşmən gözündən baxır, yad gözündən baxır, amma istənilən halda jurnalistlər bugün çox çətin bir missiyanın altındadırlar bu durumda və mən elə düşünürəm ki, Müzəffər müəllim tək ona yox, ümumiyyətlə Inter klubuna yaraşmaz ki, jurnalistlərə qarşı hörmətsizlik eləsin. Nəinki Inter, bütün klublara bugün jurnalistlərə hörmət lazımdır. Əgər hörmət qoyacaqsınızsa çox sağ ol, qoymayacaqsınızsa biz onu sizdən tələb edib və biz də sizə qarşılıqlı addımlar ata biləcəyik. Ən çox tənqid olunan Azərbaycanda Hakimlər Komitəsidir. Yəni, amma biz jurnalistləri heç kim təhqir etmirik. Elə də bilmərik. Ulu Öndər rəhmətli bir kəlmə söz deyib ki, jurnalistlər mənim dostumdur. Onun ruhuna hörmət olaraq jurnalistləri təhqir eləmək olmaz. Jurnalistin işi tənqid etməkdir. Öyünləridir, Həbiblə danışmışam, Anar bizdən yazıb, haqlı, haqsız. Neydi, onun da işi yazmaqdır. Olmaz jurnalistin təhqir eləmək.